3 manatadır bütün her şey. Buyurub ne bak istesiniz. Gələ bilərsiniz topdan qiymət. Hansını istesiniz 3 manatdır. Hafta boyu qiymətdir. Bütün her şey 3 manatadır. Toptan alımlarda indirim de var. Ne oldu? Neçə dənə götürdün? 20 dənə. Neçə oldu? 20 ədəd. Evet. Sayarsız da. Sayarıq indi bu dəqiqə zəhmət olmasa biraz gözü səbirli olun. 20 dənə, 30 dənə ondadır, hə. Sən hansını istəyirdin? Bunu da verə. Bu patkada bax bundan 5 dənədir. Bundan da istəsən götürərsən. Bax burada var. Sen hansını istersen dinen veririk biz. Ha bak. Salam necəsiz? Ne var ne yok? Köşey. Köşey mallar. Satacaksan inşallah. Onlar rayonlarda başka yerlerde olurlar. Aparıp koyarsan satarsan inşallah. Ha. YouTube'da olsun da. Mən əsas topdan satıram. İndi tək-tək alanlar da gəlir alır düzdür ama. Akşam görürsün de madem bura bak. Burada da yazıb qırğındır. Hadi ha. Hamı gəlir aparır. Valla bak firmasına kimi. Bak bunlar təzə gəlib. Türk mallardır. Bak o hanım da elə 20 dənə seçdi. Baxarsan. Hansını istəsən seçersen götürersin. Firmasına kimi bakın göstereyim. Razmirləri var hamısın. Paçkalarda hamısından var. Hansını istəsəz, razmirləri də seri ilə damısın. Ha, donun beləsi də çıxıb. Baxın xanımlar. İçəridə, içəridə daha çoxdur qəşəngləri. Qırığın içəridədir. İçəridə.